Yeni sosial layihəyə start verildi. Layihənin ideya müəllifi Səid İsmailzadə onu Bədən İnsan Səs layihəsi adlandırır. Layihənin məqsədi müxtəlif fiziki və əqli qüsurlu insanları bir araya toplayıb, onlar arasında ünsiyyət problemini aradan qaldırmaqdır. Adım Səid İsmailzadə. Bu layihənin Bədən İnsan Səs layihəsinin rəhbəriyəm hazırda. Həm də ideya müəllifiyəm. Layihə müxtəlif insanları əhatə edir. Yəni, Down sindromlu insanlar var burada, şizofreniyası olan insanlar var, əlilliyi olan insanlar, müxtəlif din, müxtəlif milliyyətdən olan nümayəndələrdir. Tamamilə fərqli bir insanlardır. Və biz onları bir yerdə ünsiyyətini göstərir. Nə dərəcədə onlar bir-biri ilə dil tapa bilirlər, nə dərəcədə fərqli insanlar bir-birini qəbul eləyə bilir, yoxsa yox. Layihənin təqdimatı isə dekabr ayında olacaq. İnşallah dekabr ayında təqdimatı olacaq layihəni. Orada iştirakçılar ayrı-ayrılıqda oxumaq, rəqs və başqa bacarıqlarını göstərəcəklər və sonda birlik simvolu olan yallı rəqsini biz nümayiş edirik. Biz bu layihədə bir eksperiment olaraq ümumiyyətlə baxmaq istəyirik ki, real həyatda nə dərəcədə bu realdır ki, tamamilə fərqli insanlar bir-biri ilə ünsiyyət qurub, bir-biri ilə birgə bir iş eləyə bilsin, iş qura bilsinlər. Yəni, ünsiyyətdə ola bilsin. Ancaq kamera, ancaq şəkil üçün, video üçün yox. Yəni, real olaraq həyatda. Çünki burada onlarda rəqsdən başqa öz ünsiyyətləri olur, bir-biri ilə tanış olurlar, müxtəlif insanları görürlər burada. Bax, belə bir. Mən Cəmilə Məmmədli, Mahir qızı, Göyçay rayonuna gəlmişəm. Əslində, bu layihə haqqında birinci işləyəndə heç nə bilmirdim. Daha çox məndə beynəlmələr olacaq, bir çox kateqoriyadan insanlar iştirak edəcək deymiş və bunlar çox maraqlı gəldi. Ki, yəni, bir çox fərqli insanlarla ünsiyyət qurmaq, onlara həm öz fərqliliyini hiss etdirmək, həm də onların fərqliliyini qəbullanmaq, növ, ünsiyyətdə olmaq həqiqətən maraqlıydı. Xüsusilə fərqli qruplara bölündük, birimiz bir ritmdə, birimiz rəqsdə. Hər bir qrupumuz öz dostlarımız oldu. Tam dost demək istəyir, tanışlarımız, ünsiyyətimiz yarandı. Yeni-yeni şeylər öyrəndik. Salamu aleykum. Mənim adım Qərimli Cəmara, İlqar qızı. Mən buranı çox hoş duyuram, bura superdir. Mən burada, necə deyirlər, bura gələndə özümü yaxşı hiss edirəm, özümü pis hiss edirəm. Ona görə ki, hamımızı da öpürəm, qocaqlayıram. Hamımız bir-birdən mexridan olun. Baxın, sağ olun.